uşaqları təhsil həyatında əhəmiyyətli və həyəcanverici mərhələdir. Bugün isə bizim məktəbli dostlarımız yaxın günlərdə Türkiyədə keçiriləcək İzmir Layihə Olimpiadasına hazırlaşırlar. Biz səndə onların hazırlıq mərhələlərini sizə təqdim edəcəyik. Mən bir çox şeyi müəllimlərdən, bundan daha çoxunu isə şagirdlərimdən öyrəndim. Konfutsi. Salam dostlar, mən bildiyim qədərilə siz İzmir Layihə Olimpiadasına qatılacaqsınız və onun üçün hazırlıqlar görürsünüz. Orada nümayiş elətdirəcəyiniz təcrübə haqqında məlumat verə bilərsiniz. Salam, mən adım Yusuf Dostiyev. Biz İzmir Olimpiadasında İstilik Enerjisinin Elektrik Sərməsi layihəsini təqdim edəcəyik. İstilik enerjisinin elektrik enerjisinə çevrilməsi mühüm əhəmiyyət kəsb edən enerji çevrilmə prosesidir. İstilik enerjisinin müxtəlif texnologiyalar vasitəsilə mexaniki və ya birbaşa elektrik enerjisinə çevrilməsini təmin edir. Belə çevrilmə texnologiyaları sənayedə, enerji istehsalında və gündəlik həyatda geniş istifadə olunur. Gündəlik həyatımızda elektrik enerjisini çox istifadə edir. Məsələn, küləyin, suyun, yanacağın elektrik enerjisini çevirmək mümkündür. Layihəmiz istilik enerjisini elektrikə çevirməkdir. Cihazlarımızda yan keçir zonu termometrlər mövcuddur. Bu termometrlərdə temperatur dəyişikliyi baş verərkən sərbəst elektronlar və deşiklər yaranır. Bu sərbəst elektronlar və deşiklər cərəyanlarına keçərək elektrik yaradır. Termoelementlərdə nə qədər çox temperatur dəyişikliyi baş verərsə, o qədər çox gərginlik əldə etmiş oluruq. Bu termoelementlərdə ən çox 4 cc-yə qədər qaldırmaq olur. Mənim bildiyimə görə günlük həyatda istilik enerjisini elektrik enerjisinə çevirmək ən yaxşı olan günəş panellərdir. Biz sizi dinləyirik. Bu layihəmizdir. Sadəcə biz bunun daha kiçik, sadə versiyasını eləmişik. Deməli, burada spirt lampası var altında, bunu yandıracağıq. Və üstdə quru buz var. Bu alüminium foil da var, bunun da altında termometr var. Deməli, alüminium foil qoymuşuq ki, daha yaxşı keçirsin. İndi bir müddətdən sonra temperatur dəyişikliyi baş verəcək və işıq yanacaq. Bəs bu təcrübəni ancaq quru buzla aparmaq olur? Çünki temperatur fərqi yaratmaq üçün, böyük temperatur fərqi yaratmaq üçün quru buzdan istifadə edirik. Ona görə də elektrik yaranır. Bəs bu avadanlığı qurmaq üçün nələrdən istifadə edəmsiniz? Deməli, bu avadanı qurmaq üçün termometrlərdən istifadə etmişik və burada borulardan istifadə etmişik. Və burada spirt lampası, quru buz və birləşdirici naqillər, alüminium folqadan istifadə etmişik. Bəs bunun düzəldilməsi sizin nə qədər vaxtınız alır? Bunun düzəltməsi təxmini 1-2 həftə vaxt alır. Bəs bu proses nə vaxta kimi davam edir? Bu proses lazım temperatur fərqi yaranana qədər davam edir. Təqdimatınız üçün sağ olun. Sizə olimpiadanızda uğurlar dilərik. Çox sağ olun. Elm təşkilatlanmış bilikdir. Herbert Spencer. Bildiyimə görə İzmir Layihə Olimpiadasında ikinci komandasını sizsiniz. Bugün bizə nə təqdim edəcəksiniz? Layihəmizin adı Enerji Səmərəli Liftdir. Müasir dövrdə enerji səmərəliyi və ekoloji dayanıqlıq texnologiya sahəsində prioritet məsələlərdən birinə çevrilib. Enerji səmərəli lift layihəsi tullantılardan elektrik enerjisi əldə etməklə liftlərin enerji səmərəliyini artırmağı hədəfləyir. Bu layihənin məqsədi təkcə enerjiyə qənaət etmək deyil, həm də ekoloji problemlərin həllində töhfə verməkdir. Bəs bu layihənin məqsədi nədir? Bizim layihəmizin məqsədi tullantıların cazibə qüvvəsindən istifadə edərək elektrik enerjisi əldə etmək və bu yolla liftlərin enerji səmərəliyində malik olmaqdır. Bəs bunun faydaları nələrdir? Faydası isə elektrik enerjisinə qənaət etmək və istilik itkilərinin azaldılmasıdır. Bəs siz bu layihəni necə gün hazırlamışsınız? 3 həftəyə hazırlamışım. Bu layihədə hansı avadanlıqlardan istifadə eləmişsiniz? Bizim qurumda taxta və çarxlardan istifadə olunub, mexaniki enerjidən elektrik enerjisini almaq mümkündür. Gəlin layihəmizi başlayaq. Burada gördüğünüz
gördüyünüz kimi işıq yandı. Bəs burada nə baş verdi, niyə işıq yandı? Bir dişli çarxı hərəkət etdirdiyimiz zaman digər çarxlara ötürülür və buradakı mexaniki enerji elektrik enerjisinə çevrilir. Bu quruq nədir? Burada cərəyan mənbəsinə çevirdikdə gördüyünüz kimi işıq yanır. Bu quruğunu hərəkət etdirdikdə işıq yanır, çünki mexaniki enerjini elektrik enerjisinə çevirdik. Mənim fikrimcə sizin layihəniz bitdi. Bizə bu layihələri göstərdiyiniz üçün sizə təşəkkür edirik. Sizə uğurlar. Çox sağ olun. Sağ olun, sağ olun. Sağ olun. Nursuz göz kimi delimsiz ürək. Nadan insanlıqdan uzaqdır gerçək. Bugün bizə göstərəcəyiniz təcrübə haqqında məlumat verə bilərsiniz. Bizim layihəmiz neftin buxarlanmasının qarşısının alınmasıdır. Suyun neftdən tənzimlənməsi, ətraf mühitin qorunmasında və su resurslarının davamlı istifadəsində mühüm rol oynayır. Fərqli texnologiyalar, hər biri öz spesifik sahələrində effektiv olsa da, ümumilikdə təmizləmə prosesi suyun və təbiətin qorunmasında əhəmiyyətli addımdır. Gələcəkdə texnologiya yeniliklərinin və innovativ metodların inkişafı ilə bu proses daha da sürətli, səmərəli və ekoloji cəhətdən təmiz olacaqdır. Neftin buxarlanmasının qarşısının alınması üçün bir çox metod var. Bu metodlardan biri də kimyəvi metoddur. Bu metodu istifadə edər, tətbiq edərkən kiçik maddələrdən istifadə olunur. Hansı ki, neftin üzərində elastik bir təbəqə yaradır və o, neftin buxarlanmasının qarşısını alır. Bəs neftin buxarlanmasının qarşısını niyə alınır? Bunun məqsədi nədir? Neft aylarında neftlərin daşınması zamanı neftin kiçik fraksiyaları buxarlanmağa başlanır və buxarlanaraq ətraf mühitə həm ekoloji, həm də iqtisadi cəhətdən böyük bir zərər vurur. Və biz bu zərərin qarşısını almaq üçün polimer tipli maddələrdən istifadə edirik. Bu maddələr neftə həll olmur, ancaq onların səthində bir təbəqə əmələ gətirərək buxarlanmanın qarşısını alır. Və biz lövhədə gördüyünüz butadiyin strol maddəsini layihəmiz üçün istifadə edəcəyik. Demək, indi elə bir sahə, elm sahəsi yoxdur ki, orada polimerlərdən istifadə olunmasın. Və ən geniş istifadə olunan sahələrdən biri də neft sahəsidir. Demək, bayaq dediyimiz kimi, biz neftin buxarlanmasını qarşısını almaq üçün polimerlərdən istifadə edirik. Bu polimerlər də butadien polimeridir. Polimerlərin ümumiyyətlə belə bir xüsusiyyəti var ki, eyni bir polimerlərin radikallarının uzunluqlarını dəyişməklə onlara başqa xüsusiyyətlər əlavə etmək olar. Və bu xüsusiyyətlərə əlavə edib bizim qarşımızda olan problemin həll çözümünü tapa bilərik. Və butadien strol kauçuku da belə bir polimerlərdəndir ki, neftin buxarlanmasının qarşısını almaq üçün yaradılıb. Bu işi tədbiq etmək çox sadədir, hansı ki, bizə sadəcə kolba və qızdırıcı lazımdır. İlk olaraq biz polimeri ayırmaq üçün monomerlər sinifini 75-85 dərəcədə 4-6 saat qızdırırıq. Daha sonra alınmış maddəni vakum altında ayırırıq. Deməli, bu neftin buxarlanmasının qarşısının alınması prosesi iki yoldan ibarətdir. İlk olaraq biz butadien kauçukunun yaradılmasıdır. Onu da necə yaradırıq? Biz ilk olaraq butadien strolunun toluolda 2%-li məhlulunu hazırlayırıq. Məhlulu hazırladıqdan sonra ikinci yerdə heptan götürürük. Heptan da neftin kiçik bir fraksiyasıdır. Toluolla butadienin hazırladığımız məhlulunu heptan içərisinə atırıq və onun da məhlulunu hazırlayırıq. Və həmin o hazırladığımız maddəni isitməyə başlayırıq. Bu da 20-25-30 dərəcələr arasında olur. Daha sonra isə normalda heptan buxarlanmalıydı. Ancaq biz butadien strol kauçukunu əlavə etdikdən sonra, qızdırdıqdan sonra görürük ki, buxarlanmanın qarşısı alınır. Və siz nəticələri gördüyünüz cədvəldə aydın şəkildə görə bilərsiniz.
Burada da bəllidir ki, əgər buxarlama daha yüksək temperaturda baş versə, maddə öz effektini daha da yüksək göstərir. Və cədvəldən gördüyünüz kimi, bizim layihə üçün istifadə etdiyimiz polimer birləşmə, digər polimer birləşmədən, yəni sintetik latexdən daha effektivdir. Çünki bu polimer birləşmə 78 və 92% arasında nəticə göstərərsə, sintetik latex isə 57 və 69% arasında nəticə göstərir. Və bu o deməkdir ki, bizim öz layihəmiz üçün istifadə etdiyimiz polimer birləşmə daha effektivdir və ətraf mühitə müsbət cəhətlər daha çoxdur. Maraqlı təcrübələr üçün çox sağ olun. Sizə uğurlar. Sağ olun. Kim ki elm öyrənib tətbiq etmir, yerə ki becərən amma məhsulundan istifadə etməyən adama bənziyir. Nə vay? Biz Şəbnəmi əvvəlki layihələrdən də tanıyırıq. O, bu il bizim məktəbimizi İzmir Layihə Olimpiadasında təmsil edəcək. Əminəm ki, onun təcrübəsi çox maraqlı olacaq. Buyur Şəbnəm, səni dinləyirik. Mənim layihəm Carbon Capture Innovation-dır. Bu da bikarbonat elektroliz vasitəsilə həyata keçir. Bikarbonat elektroliz texnologiyası həm enerji istehsalı, həm də ekoloji problemlərin həlli üçün yeniliyici bir yanaşmadır. Atmosferdəki karbon qazının azaldılması, hidrogen istehsalı və faydalı kimyəvi maddələrin əldə edilməsi bu texnologiyanın əsas üstünlükləridir. Bugün mən bütün bu sahələr haqqında məlumat verəcəm. Bizə bu layihə niyə lazımdır, problem nədir? Sonra isə ənənəvi üsullarla biz niyə bu problemi həll edə bilmədik? Sonra isə daha geniş məlumat verəcəm bizim layihə haqqında. Onun avantajları, onun işləmə prinsipi və başqa eksperimentlər də. Sonra isə format hansı ki, bu layihədən aldığımız maddədir. Həmən onun müsbət cəhətləri və hansı sahələrdə işlənirsə, onlar haqqında da məlumat verəcəm. Və sonra isə biz bu layihəni başqa hansı yerlərdə istifadə edəcəyimizi deyəcəm. Birincisi, hamının bildiyi kimi, ən böyük qlobal problemlərdən biri karbonun ətraf mühitə buraxılmasıdır. Və bunun qarşısını almaq üçün SDG Goals yaranıb və bunlar da istəyirlər ki, 2030-cu ilə qədər karbon dioksid emissiyasını 45% azaltsınlar və 2025-də artıq net sıfıra azaltsınlar. Və bununla bağlı biz qarant edirik ki, bütün bu sahələrdə hansında karbonun daha çox ətraf mühitə yayıldığı sahələrdir, həmin onlarda biz karbonun azaldılması və sonra isə onu formata çevirib daha səmərəli şəkildə istifadə etməyimizdən danışacağım. Bəs karbonun təbiətdə çoxalması nə kimi fəsadlara yol aça bilər? Bunlar bir çox fəsadlar törədir. Məsələn, su səviyyələrinin yüksəlməsinə, havanın isinməsinə, buzların əriməsinə və bunun kimi daha çox təbiət hadisələrini törədir. Ənənəvi sularımız ondan ibarətdir ki, karbonu zeolit vasitəsi ilə yığır, daha sonra isə okeanların dibində onu həll edir. Bunun üçün daha yeni bir layihə hazırlanır. O da bikarbonat elektroliz texnologiyasıdır. Bu texnologiya vasitəsilə biz karbonu götürürük, daha sonra isə onu format adlı bir maddəyə çeviririk. Həmin formatın bir çox yerlərdə istifadə oluna bilər. Onun haqqında daha sonra geniş məlumat verəcəm. Bizim prototipimiz bundan ibarətdir. Birinci, iki dənə housing olur, sonra isə anod və katod olur. Bunların yanında isə nikel və gümüş olur, sonra isə ortada isə BPM olur, yəni bipolar membran, hansındakı elektroliz prosesi baş verir. İlk öncə karbon qazı housinglərdə olan borular vasitəsilə içəri daxil olur. Daha sonra isə karbon qazı kömürlə reaksiyasından dəm qazanılır. Natrium formiat alınır və bu elektroliz vasitəsilə natrium və formata ayrılır. Bəs bunun əhəmiyyəti nədir? Bunun əhəmiyyəti odur ki, fabriklərdən çıxan karbon dioksidi daha sonra elektroliz vasitəsi və bu cihaz vasitəsilə formata çevirmək. Format da elə bir maddədir ki, daha səmərəli şəkildə istifadə olunur və daha zərərsizdir. Bəs bizim təcrübəniz bununla bitir, yoxsa hələ göstərəcəyiniz şeylər? Xeyr, mən sizə təcrübəni daha aydın başa düşməyiniz üçün təcrübəni real həyatda da göstərmək istəyirəm. Bəs bu təcrübələrdə nələrdən istifadə edəcəksən? Karbon olması üçün əvvəlcə sodan bir qaba tökürük. Deyəsən, sodadan təcrübədə çox istifadə olunur. Bəli, soda və sirke turşusundan daha çox istifadə olunur ki, karbon qazı tez bir müddətdə yığılsın.
bilərsiniz ki, burada artıq isinmə prosesi baş verir. O da bunu bildirir ki, reaksiya baş verir. Bu neçə dəqiqə müddətində baş verir? Haradasa bir dəqiqə ala bilər. Sirkə ilə sodanın təsirindən belə alındı. Və gördüyünüz kimi artıq karbon qazını yığdıq. Reaksiyanın davamını həyata keçirmək üçün bizə kömür lazımdır. Amma əgər kömür əlavə etsək, onda kömürlə karbon reaksiyaya girməsindən sonra dəm qazanılacaq və bu da zəhərli olduğu üçün biz bu reaksiyanı daha davam etdirə bilmirik. Bu təcrübədən sonra sizə daha ətraflı məlumat vermək üçün təqdimat davam edəcəm. Burada bikarbonat elektrolizin qısaca, yəni necə işləndiyi barədə məlumat var. İlk öncə biz karbonu yığırıq, daha sonra isə bikarbonata çeviririk və bundan sonra elektroliz vasitəsilə həmin o bikarbonatı formata çeviririk. Və sonra format alınır, daha zərərsiz bir maddə. Burada aldığımız formatın səmərəliliyi var. Birincisi odur ki, format bizim bu aldığımız cihaz başqa fabriklərdə də istifadə oluna bilər. Hansı olur olsun, hər yerdə uyğunlaşa bilər. Sonra isə aldığımız format bir çox yanacaq və elektrik enerjisi almaq üçün istifadə olunur. Burada formatın hansı yerlərdə istifadə olunduğu haqqında məlumat var. Məsələn, format yanacaq kimi istifadə oluna bilər, istilik vermək üçün istifadə oluna bilər, elektrik enerjisi almaq üçün istifadə oluna bilər və digər kimyəvi reaksiyalar üçün istifadə oluna bilər. Və bununla da layihə təqdimatı yekunlaşdı. Ümid edirəm ki, aydın və açıq şəkildə oldu. Maraqlı təcrübəm və layihənin üçün çox sağ ol. Sənə Olimpiadada uğurlar diləyirik. Çox sağ ol. Sağ ol. Əvvəllər elmin sərhədləri olan yer indi onun mərkəzidir. Georg Christoph Lichtenberg. Asan xidmətin dəstəyi ilə məktəblilər Əsgərə Məktub layihəsinə qoşulublar. Bu cür aksiyalar şagirdlərin vətənpərvər ruhda böyüməsinə dəstək olur. Eyni zamanda tədbir çərçivəsində 20 noyabr Ümumdünya Uşaq Hüquqları Günü qeyd edilib.